Kanalis xəbərə baxırsınız. Dönərxanalarda monitorinqlər davam edir. Bu dəfə İsmailı'da Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları nöqsanlar aşkarlayıblar. Mayonezin temperaturu 16-18 dərəcə Selsiyə hal-hazırda. Halbuki, buyurun. Halbuki bu 4-6 dərəcə Selsiyə temperaturda saxlanmalıdır. Yəni əgər istifadə etmirsinizsə bunu soyuqda saxlamalısınız. Qida Təhlükəsizliyi Agentliyinin Dağlıq Şirvan Regional Bölməsinin əməkdaşları İsmailı şəhər ərazisində fəaliyyət göstərən dönərxanalarda monitorinqlər keçirib. Monitorinqlər nəticəsində 2 dönərxana obyektinin qida təhlükəsizliyi qeydiyyatına alınmadan qanunsuz fəaliyyət göstərdiyi məlum olub. Həmçinin qida obyektlərində sanitar-gigiyenik və sanitar-texniki normalara əməl edilmədiyi də üzə çıxıb. Belə ki, çiğ dönər saxlanılan soyuducularda mal qonşuluğunun pozulması, dönərin içinə qatılan ingredientlərin ağza açıq şəkildə və temperatur rejiminə əməl edilmədən saxlanılması və digər hallar aşkarlanıb. Müəssisə qida təhlükəsizliyi qeydiyyatına alınmadığı üçün siz qanunsuz fəaliyyət göstərirsiniz. Bunun üçün də biz buranın fəaliyyətini dayandırıb məhdudlaşdırırıq. Buyurun hocam. Gördüyünüz bu müəssisədə də dönərsiz istifadə olunan mayonez və digər qida əlavələri açıq şəkildə temperatur rejiminə əməl olmadan saxlanılır və dönər bişirilən yer divarı asan yulon materialdan üzlənməmişdir və çirk qatıyla örtülmüşdür. Və həmçinin dönər bişirilməsi üçün istifadə olunan alət və avadanlıqların təmizliyinə riayət olunmur. Göründüyü kimi dönərçi vaxta qənaət etmək üçün əvvəlcədən dönərləri kəsib hazır şəkildə bura qoyur. Bu isə istə qalıb qatların xarab olmasına gətirib çıxardır. Ən əsas diqqət edilməli şeylərdən biri isə köz üzərində bişən dönərləri çox zaman dönərçilər tez bişməsi üçün bu vəziyyətdə saxlayır. Bu isə kömürdən çıxan karbon dioksid maddəsinin ətə çökməsini və burada benzokrin adlanan maddənin axmasını və zəhərlənmə halının baş verməsini gətirib çıxarır. İki dönərxananın qanunsuz olaraq fəaliyyət göstərdiyi tərəvimizdən aşağı olmuşdur və fəaliyyətləri məhdudlaşdırılmışdır. Digər dönərxanalarda isə aşkar olmuş nöqsanlarla bağlı sahibkarlara məlumat verilmiş və icrası məcburi tələblər qoyulmuşdur. Buradan isə istehlakçılara səslənərək demək istəyirəm ki, dönər alarkən əsas onun tam bişməsini, çiğ qalmamasını dönərçidən tələb etsinlər və aldıqları dönəri ən gecik bir saat ərzində istehlak etmələrinə diqqət etsinlər. Agentlik mütəmadi olaraq monitorinqləri davam etdirəcək. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, İsmayıllı.